Salamlar əziz izləyicilər. 2026-cı ilin iyul ayı astroloji cəhətdən çox maraqlı olacaq. Bu ay 3 planet geriyə doğru hərəkət edəcək: Merkuri, Saturn və Neptun. Bu iyun ayı ərzində sürətlə inkişaf edən bütün prosesləri qəfildən yavaşlatmaq təhlükəsi yaradır. Resursları israf etməmək və bağlı qapını döyməmək üçün buna hazır olun. Astroloqlar iyul ayında bütün vəziyyətlərdə ev məsələlərinə, təhlükəsizliyə və rahatlığı qorumağa diqqət yetirməyi məsləhət görürlər. 2026-cı ilin iyul ayı sizə çətin hadisələrə və vəziyyətlərə ağıllı yanaşmağı öyrədəcək. Tələsməyin, öküzün buynuzlarından tutmayın, sizə bağlanmış qapılara görə özünüzü döyməyin, əksinə başqa bir yol tapmağa çalışın. Daha ətraflı məlumat üçün izləyək. Abunə olmağı unutmayın. Qoçlar keçmişdə çox səy göstəriblər və iyul ayında nəhayət ki, çoxdan gözlənilən nəticələrə nail olacaqlar. Lakin pis niyyətli və paxıl insanlardan ehtiyatlı olun. Onlar qələbə sevincini boğa bilərlər. Uğura mane olan maneələr mümkündür və bunlar rəqiblərinizin səylərinin nəticəsi olacaq. Ayın ortalarında imicinizi dəyişdirmək, idmanla məşğul olmaq və ya formaya düşmək istəyi hiss edə bilərsiniz. Əgər uzun müddətdir ki, bəzi köklü dəyişikliklər etmək arzusundasınızsa, indi tam zamanıdır. Qətiyyətli hərəkətləri iyulun ikinci yarısına saxlamaq ən yaxşısıdır. O zaman səyahət, yeni layihələr və yeni məsuliyyətlər götürmək üçün ideal vaxt olacaq. İyul ayında cəlbedici təkliflərdən ehtiyatlı olun. Fırıldaqçılığın qurbanı olmaq riski var. Asan pul qazanmaq sizin işiniz deyil, amma sizdən daha çox iş götürməyiniz istənilərsə, əmin olun, bu gəlirli bir təklifdir. Əgər müdirinizlə vəzifə yüksəlişi barədə danışmaq niyyətindəsinizsə, indi bunu etmək üçün əlverişli zamandır. Buğa bürcünü həyəcanlı səyahətlər, dostlarla ünsiyyət və bol romantika gözləyə bilər. Uzunmüddətli romantik görüşlər mümkündür və ailəyə yönəlmiş Buğa bürcünün köhnə şikayətlərini həll etmək üçün müdrikliyi olacaq. İş sabit və uğurlu olacaq, lakin iyul ayında heç bir təsirli karyera irəliləyişi gözləməyin. İşinizin keyfiyyətinə diqqət yetirsəniz, ayın sonuna qədər əhəmiyyətli bir bonus alacaqsınız. Gözlənilməz maliyyə xərcləri mümkündür, lakin bunlar sağlamlığınızla əlaqəli olacaq. Sağlamlıq baxımından KBB xəstəlikləri riski var və diş problemləri də pisləşə bilər. Özünü dərman və laqeydlikdən çəkinin. Xüsusən də xroniki xəstəliklər pisləşərsə, həkimə müraciət etmək yaxşıdır. Əkizlər bürcü böyük dəyişikliklərin astanasındadır. Siz onları çoxdan arzulamısınız və indi özünüzü və həyatınızı dəyişməyə hazır olun. Xəbərlərə və dəyişikliklərə qapılarkən ailənizə vaxt ayırmağı unutmayın. Münaqişələrin qarşısını yalnız emosional olaraq açıq və səmimi olsanız almaq olar. Subay əkizlər şəxsi həyatlarında xoş dəyişikliklər yaşayacaqlar. Maliyyə və iş baxımından hər hansı bir vasitə ilə pul qazanmaq və onu ehtiyatsızlıqla xərcləmək istəyinizi cilovlayın. Həmkarlarınızla münaqişələr mümkündür. Tələsik qərarlar verməməyə çalışın. Hazırki iş şəraitiniz qənaətbəxş deyilsə, yeni bir işə başlamaq şansınız da yüksəkdir. İyul ayı sizin üçün çox təhlükəli bir ay olduğundan sağlamlığınıza xüsusi diqqət yetirmək vacibdir. Həddindən artıq ehtiyatla maşın sürün və ekstremal idman növlərindən çəkinin. Yoluxucu xəstəliklər riski də yüksəkdir. Xərçənglər üçün iyul ayı səyahət və macəra ilə yadda qalacaq və bu, onu emosional cəhətdən zəngin bir ay halına gətirəcək. Romantik görüşlər və davamlı yeni münasibətlər, eləcə də yaxınlarınızdan sürprizlər və hədiyyələr mümkündür. Amma hər şeyin bir qiyməti var, buna görə də xərçənglər iyul ayında çətin bir seçim etməli olacaqlar. Tətilə çıxmaq və ya bunun üçün pul qazanmaq. İşdə hər şey çox yaxşı və uğurla gedəcək, ona görə də tətilə çıxmaq belə küfür kimi görünəcək. Seçiminiz nə olursa olsun, məmnun qalacaqsınız. Astroloqlar ayın sonuna qədər böyük bir məbləğə ehtiyacınız ola biləcəyi üçün pul borc verməməyi məsləhət görürlər. Sağlamlıq baxımından işlər yaxşı gedəcək, ancaq qida zəhərlənməsi və xroniki həzm xəstəliklərinin kəskinləşməsi riski yüksək olduğundan qidalanmanıza daha çox diqqət yetirməlisiniz. Özünüzü pis hiss edirsinizsə, heç vaxt özünüzü dərmanlamayın.
Şirlər üçün iyul ayı məmnuniyyət ayı olacaq. Onlar məqsədlərinə sürətlə doğru irəliləyəcək və nəticədə onlara nail olacaqlar. Bu ay sizin üçün romantik görüşlər baxımından əhəmiyyətli ola bilər və ailəyə yönəlmiş şirlər üçün tərəfdaşları ilə münasibətlər harmoniya ilə dolu olacaq. Baxmayaraq ki, bəzən biraz daha proaktiv olmalısınız. İşdə yeni zirvələri fəth etmək imkanlarınız olacaq. Rəhbərliyiniz istedadınız və təcrübəniz sayəsində sizi müsbət şəkildə görəcək. Çətinlikləri və təklifləri qəbul edin, perspektivli layihələrə qoşulun və statusunuzu və maliyyə vəziyyətinizi yaxşılaşdırın. Ehtiyatsız xərclərdən çəkinin, amma qohumunuz maddi yardım istəsə imtina etməyin. Xüsusilə də spirtli içkilərdən və sağlam olmayan qidalardan çəkinməyə çalışsanız, sağlamlığınız yaxşı olacaq. Həddindən artıq qida və spirtli içki qəbul etmək heç bir sağlamlıq problemi yaratmasa belə, bu mütləq bədən quruluşunuza mənfi təsir göstərəcək. Qız bürcünün sabitliyə və maddi uğura nail olmaq üçün hər cür imkanı var. Buna nail olmaq üçün qətiyyət və özünəynam olacaq, lakin həyatlarını işlə məhdudlaşdırmamaq, istirahət və əyləncəni laqeyd yanaşmamaq vacibdir. Bu ay subay qız bürcləri üçün də yaxşı romantik perspektivlər təklif edir. Evli qız bürcünün üzvləri isə partnyorlarının tam dəstəyi ilə ev təmirləri üzərində işləməli olacaqlar. Çox yaxşı karyera perspektivləri açılacaq. Arzu olunan vəzifəyə çatmaq olduqca mümkün olacaq və ya uzun müddətli hobbi gözlənilməz gəlir gətirəcək. Lakin maliyyə vəziyyəti sabit deyil. İyulun ortalarında xərclər gəliri xeyli üstələyə bilər. Lakin ayın sonuna qədər vəziyyət sabitləşəcək. Xüsusilə tiroid bezi ilə bağlı problemlər yaşayırsınızsa, sağlamlığınıza diqqət yetirin. Sinir pozğunluğunun ilk əlamətlərini yaşamaq riski də yüksəkdir. Baş ağrıları, qan təzyiqinin artması və narahatlıq. İyul ayı tərəzi bürcünün qiymətləndirməsi üçün bir zaman olacaq. İlin əvvəlindən bəri müəyyən bir məqsədə çatmaq üçün sərf etdiyiniz bütün səylər öz bəhrəsini verəcək. Əgər bu səylər şəxsi həyatınızı yaxşılaşdırmağa çalışmaqla bağlı olarsa, taleyi sizi məmnunedici bir münasibətlə mükafatlandıracaq. Yeni bir iş axtarırdınızsa, əla bir seçim tapacaqsınız. Mövcud bir münasibətə son qoymağı düşünürdünüzsə, astroloqlar vaxt ayırmağı və partnyorunuza başqa bir şans verməyi məsləhət görürlər. Gəlir artımı və ya bonus şəklində layiqli bir mükafat alma ehtimalı yüksək olduğundan maddi vəziyyətiniz yaxşılaşacaq. Çox güman ki, dincələ bilməyəcəksiniz. Yeni iş çətinlikləri və peşəkar mövqeyinizi gücləndirmək ehtiyacı ilə qarşılaşacaqsınız. Ancaq gələcək səyahətlər üçün pul yığmaq imkanınız olacaq. Astroloqlar sağlamlığınıza diqqət yetirməyi məsləhət görürlər, baxmayaraq ki, heç bir xüsusi problem gözlənilmir. Həyat tərziniz, sıx iş qrafikiniz və demək olar ki, istirahət etməməyinizlə sadəcə balanslı bir pəhriz saxlamalı və həftədə ən azı bir dəfə idman etməlisiniz. Əqrəblər həqiqətən gərgin bir ayla qarşılaşırlar. Onlar günəş altındakı yerləri uğrunda mübarizə aparmalı və özlərini tamamilə işə həsr etməli olacaqlar. Bu, onların tərəfdaşları və uşaqları ilə münasibətlərinə təsir edəcək və hətta münaqişələrə səbəb ola bilər. Bunun qarşısını almağın ən yaxşı yolu həyatınızda proaktiv dəyişikliklər etməkdir. Subay əqrəblər oxşar maraqları və düşüncələri paylaşan biri ilə qarşılaşacaqlar və bu potensial olaraq onların taleyinə çevriləcək. Həmçinin işdə çox çalışmalı olacaqsınız. Bəzi işlər əzmkarlıq və müdriklik tələb edə bilər və əyləncəyə qəfil xərcləmək maddi vəziyyətinizi pisləşdirə bilər. Fırıldaqçılardan ehtiyatlı olun və diqqətli olun. Yaxın ətrafınız tərəfindən aldanma riski yüksəkdir. Sağlamlığınıza diqqət yetirin. İyul ayında ağciyərləriniz və ürəyiniz ən həssas olacaq. Həmçinin yay soyuq dəyməsi kimi ümumi xəstəliklərdən ehtiyatlı olun. Bu dəfə məsələn uzunmüddətli öskürəklə çətinləşə bilər. Oxatanlar üçün iyul ayında ulduzlar ünsiyyət, köhnə əlaqələri möhkəmləndirmək və harmoniya hissi üçün mükəmməl bir mühit yaradacaq. Sevgi tapmaq şansınız var və ailəyə yönəlmiş oxatanlar həyat yoldaşı ilə də harmonik münasibətdə olacaqlar. Təmir və ya səyahət kimi birgə müəssisəyə başlamaq ən yaxşısıdır. İşdə xüsusən də yeni bir vəzifə ilə maraqlanırsınızsa, hər addımı mümkün qədər diqqətlə planlaşdırmaq vacibdir. Öz biznesiniz varsa, bu beynəlxalq tərəfdaşlarla işləmək üçün əlverişli zamandır.
Maliyyə vəziyyətinizlə bağlı narahat olmayın. Vəziyyət sabitdir. Əlbəttə ki, bütün büdcənizi faydasız, lakin çox gözəl bir şeyə xərcləmək istəmirsinizsə, sağlamlıq baxımından həzminizə diqqət yetirin. Çünki dərinizin vəziyyəti də narahatlıq yarada bilər. Pəhrizinizi nəzərdən keçirin və bədəninizi təmizləmək üçün vitamin kompleksi qəbul edin. Oğlaqlar iyul ayında yaxşı vaxt keçirməyəcəklər. Qurulmuş münasibətlər dağılır və ya onları ya xilas etməli, ya da tamamilə kəsməlisiniz. Astroloqlar keçmiş yaxınlığınızı yenidən alovlandırmağa çalışmağı məsləhət görürlər. Birlikdə görüşmək və ya səyahət etmək faydalı olardı. Lakin subay oğlaqlar işləri tələsdirməməlidirlər. Artıq sizinlə maraqlanan biri var, ona görə də onlara niyyətlərini göstərmək üçün vaxt verin. İşdə səyləriniz rəhbərləriniz tərəfindən qiymətləndiriləcək. Bu, həmkarlarınız arasında nüfuzunuzu artıracaq və digər işə götürənlərin diqqətini cəlb edəcək. Buna görə də rəqib təşkilatlardan təkliflər almaq ehtimalı yüksəkdir. Maliyyə vəziyyətiniz yaxşı olsa da, böyük alış-verişləri payıza qədər təxirə salmaq ən yaxşısıdır. İndi sizin üçün ən yaxşı investisiya təhsili davam etdirməkdir. Sağlamlıq baxımından oynaq və skelet problemləri, eləcə də diz ağrısı yarana bilər. Bu bölgələr ənənəvi olaraq oğlaqlar üçün həssasdır. Buna görə də fiziki fəaliyyəti məhdudlaşdırmaq və günəş altında daha az vaxt keçirmək yaxşıdır. Dolça bürcünün iyul ayında sözün əsl mənasında möhtəşəm bir an yaşayacağı gözlənilir. İnanılmaz uğurlar ağlınızı başınızdan çıxaracaq. Əgər uzun məsafəli səyahət arzusunda olmusunuzsa, bu baş verəcək. Daşınmaz əmlak almağı planlaşdırırsınızsa, fürsət yaranacaq. Lakin astroloqlar Dolça bürcünün üzvlərinə romantik münasibətlərdə xüsusilə ehtiyatlı olmağı məsləhət görürlər. İyul ayı sevgi baxımından sizin üçün yaxşı əlamət deyil. Əksinə, aldanıb qısa müddətli romantikanı uzun müddətli, dərin münasibətlə səhv salmaq riski var. İyul ayının əsas uğurları işinizdə və karyeranızda olacaq. Gəlir artımı, sərfəli təklif və ya sərfəli müqavilə gözləyə bilərsiniz. Borc almaqdan və ya kredit götürməkdən çəkinməyə çalışın və böyük alış-verişlər etməkdən çəkinin. Sağlamlıq baxımından sinir sisteminiz əsas hədəf olacaq. İndi müvafiq istirahət texnikalarını mənimsəməyin və nəfəs məşqləri etməyin vaxtıdır. Bunu özünüz idarə edə bilmirsinizsə, emosional tarazlığınızı bərpa etmək üçün bir mütəxəssisə müraciət etməyiniz lazım ola bilər. Balıqlar bürcü iyul ayında inanılmaz yaradıcılıq dalğası yaşayacaq və bu da subay balıqların gələcək partnyor ola biləcək maraqlı bir insanla görüşməsinə səbəb ola bilər. Ailə balıqları birlikdə səyahətə və ya münasibətlərini yeniləyəcək romantik bir axşama hazır ola bilərlər. Bu ay maliyyə sabitliyi sizin praktikliyinizdən asılı olacaq. Əlavə pul qazanmaq üçün imkanlar olacaq. Yaradıcı və bədii layihələr həm mənəvi, həm də maddi cəhətdən nəzərə çarpan nəticələr verəcək. Bununla belə pul borc verməkdən çəkinin. Maliyyə fırıldaqçılığının qurbanı olmaq riski var. Həmçinin iyul ayı üçün böyük alış-verişlər planlaşdırmaqdan çəkinin. Sinir sistemi ilə bağlı sağlamlıq problemləri mümkündür ki, bu da yorğunluğa və emosional tükənməyə səbəb olur. Profilaktik tədbir olaraq gündəlik işlərinizi nəzərdən keçirin, idmanla məşğul olun və ya heç olmasa təmiz havada müntəzəm gəzintilər edin.